Xoş gördük değerli izleyiciler. Her defa menden videoların altında reylerde bildirirsiniz ki yararsız olarak hərbi xidmete gönderilen genç Hüseyin Hüseynovla bağlı size məlumat verim. Mən belə düşünürəm ki, Hüseyin Hüseynovla bağlı Azərbaycanda bəlkə də biz yeganə media qurumuyuq ki, bəlkə də yox elə yeganə media qurumuyuq, çünki Hüseyinin məsələsini gündəmə gətirən, onu ictimailəşdirən biz olduq ki, 4-5 dənə ayrıca Hüseyin haqqında biz verilişlər hazırlamışıq. Bugün də Hüseyin məsələsini yaxından izləyirik. Hüseyinin ayın 19-unda, səhv etmirəmsə, apellyasiya məhkəməsində məhkəməsi olacaq yenidən. Biz məhkəmənin verəcəyi qərarı gözləyirik. Ona görə də hal-hazırda Hüseyinlə bağlı bir məlumat yoxdur. Hal-hazırda Hüseyin yenə də həbsxanadadır. Yenə də həbsdə tutulur. Bununla bağlı istintak gedir. Apellyasiya məhkəməsinin 19-u qərarı olacaq. Onu gözləyirik. Mən onu sizə məlumat verəcəm. Eyni zamanda siz izləyicilərimiz mənim videolarımın altından yazırsınız ki, işıq limitləri, qaz limitləri səsləndirin. Mən səsləndirirəm. Biz İdarə edici qurum deyilik ki, biz neyisə kəsək, neyisə verək. Biz sadəcə media qurumuyuq, sizin problemlərinizi səsləndirə bilirik. Bunu da biz dəfələrlə, onsuz da biz sizin mövqeyinizi nümayiş elətdiririk, sizin mövqeyinizi deyirik. Bu gün də bunu deyirik, hər zaman bunu deyirik və bundan sonra da deyəcəyik. Bəli, biz deyilə düşünürük ki, Azərbaycanda qaza, işığa limit qoyulmamalıdır. Misal üçün, mən də həyət evində yaşayıram və həqiqətən də qazda olan limit 2 ay bəs etmir həyət evlərinin isidilməsinə. Və bu, ümumiyyətlə, bu limit nəyə lazımdır? Azərbaycan neft ölkəsidir, qaz ölkəsidir. Öz vətəndaşlarına limitin qoyulması nə dərəcədə doğrudur? Biz də bunu doğru hesab etmirik. Və sizin bu təklifinizi də biz dəfələrlə səsləndiririk. Siz məndən nə istəyirsinizsə, mən onları səsləndirirəm. Uşaq pulları ilə bağlı mən dünənlərdə danışdım. Yenə də danışıram, hər zaman danışıram. Bəli, həqiqətən də heç bir vətəndaşa fərq qoyulmadan uşaq pulları verilməlidir. Amma daha indiki təklif olunan kimi yox ki, 3 yaşına qədər 80 manat, 3 yaşından 6 yaşına qədər səhv etmirəmsə 60 manatdır, 6 yaşından 18 yaşına qədər isə 40 manatdır. Bu doğru deyil. Elə 80 manat hələ da, hətta daha azdır, 80 manat da azdır. Məktəbə gedən uşaqlar olmalıdır. Çünki onların dəftəri var, kitabı var, qələmi var, məktəb ləvazimatları var, əyinbaşları var. Yəni 80 manat belə bəs etmir. Və ümumiyyətlə bu 80 manat da bir ailənin keçinməsi üçün, uşağını saxlaması üçün bəs eləmir. Amma müəyyən qədər stimul ola bilər, amma müəyyən qədər onun keçinməsinə səbəb ola bilər, yəni belə deyək, dəstək ola bilər. Yəni dövlət bunu edərsə çox yaxşı olar. Yəni bizim, bir daha qeyd edirəm ki, bizim əsas məqsədimiz sizin problemlərinizin, sizin demək istədiklərinizi dövlətə çatdırmaqdır, hakimiyyətə çatdırmaqdır, ictimailəşdirməkdir. Amma bu məsələlər olacaq, olmayacaq, bu bizim ixtiyarımızda olan məsələlər deyil. Mən bir daha qeyd edirəm ki, biz idarə edici qurum deyilik, biz dövlət qurumu deyilik, biz müstəqil fəaliyyət göstərən Azərbaycanda bir internet televiziyasıyıq, media qurumuyuq. Bizim borcumuz hesab edirik ki, sizin məsələlərinizi biz ictimailəşdirik, gündəmə gətirik. Amma bir daha qayıdıram əvvələ Hüseynin məsələsinə ki, Hüseynin məsələsi də həqiqətən də çox ciddi məsələdir. Mənə bu yaxınlarda Sumqayıtdan da bir nəfər müraciət eləmişdi ki, eyni Hüseynin başına gətirilən, onun da evladının başına gətirilib, hələ əskərliyə aparmayıblar, amma çağırış gəlib. Və mən o adamı dəvət etdim ki, gəlsin bizim televiziyaya. Gələn günündə Sumqayıt Səfərbərlik Xidmətindən xəbər tutublar, adamı çağırıblar ki, gəl, bu məsələni biz bağlayırıq, heç yerə getmə, müsahibə vermə. Həmən adam da mənə zəng elədi, bildirdi ki, biz bu məsələni həll edirik, ona görə də ictimailəşməsinə əsas görmürük. Amma baxın ki, bu Səfərbərlik Xidmətində belə-belə hallar var və bir çox yerlərdə var ki, yararsız olaraq adamı əskər aparırlar, o da gedir hərbidə əmrə tabi olmur və beləliklə də barəsində cinayət işi qaldırılır, həbs olunur. İnsanların taleyi məhv olur. Və biz bu məsələləri də bir daha deyirəm, gündəmdə saxlayırıq, diqqətimizdədir və məndən yazıb soruşan izləyicilərimizə də bildirmək istəyirəm ki, bizdən heç nə asılı deyil. Biz sadəcə məsələni ictimailəşdirən tərəfik, sizə çatdıran tərəfik, ümumilikdə sizin fikirlərinizi gündəmə gətirən tərəfik. Amma bu məsələnin həll olunması prosesi artıq bizdən asılı deyil.
Və elə də düşünməyin ki, biz məsələni ictimailəşdirdik, üzərindən keçdik. Və yaxud da elə də düşünməyin ki, bir məsələ alınana qədər Reaksiya TV bütün verilişlərini o məsələyə həsr etməlidir. Bu mümkün deyil. Yəni, bizim sizinlə bağlı, ölkə ilə bağlı daha ciddi problemlər var ki, biz onlardan danışmalıyıq, onların ictimailəşməsinə səbəb olmalıyıq, milli məsələlərimizi gündəmə gətirməliyik. Mən düşünürəm ki, bizim bugün ən böyük və ən vacib məsələmiz milli məsələlərimizdir. Qarabağla bağlı məsələlərdir ki, mən dünən də bu verilişimdə danışmışam. Ümumiyyətlə, bütün verilişlərində mən bu məsələlərdən danışıram və bunun gündəmdə qalmasında maraqlıyam. Bugün Azərbaycanın ən böyük problemi Qarabağ problemidir. Və bilirsiniz ki, Azərbaycan 20 qəsli hərbi təlimlərə başlayıb, eyni zamanda da Ermənistan tərəfdə bizə cavab olaraq gedir Paşinyan Xankəndində Təhlükəsizlik Şurasının iclasını keçirir. Və beləliklə də regionda müharibə abu havası yaratmağa çalışır. Mən belə başa düşürəm, Ermənistanın məqsədi aranı qarışdırmaq, regionda müharibə abu havası yaratmaqdır və vəziyyəti gərginləşdirməkdir. Və bunlarla da danışıqları mən mənasız hesab edirəm. Mənim şəxsi fikrimdir. Çünki uzun illərdir bunlarla bu danışıqlar gedir. Hələ güya bu Paşinyan dırnaqarası demokratiya ilə güya ki, hakimiyyətə gəlib demokratik qüvvədir. Bu da bunların demokratik qüvvəsi. Bu da işğalçı siyasəti davam elətdirir. Bu da separatçı siyasəti davam elətdirir. Azərbaycan torpaqlarından çıxmaq niyyətləri yoxdur. Əgər çıxmaq niyyətləri olsa, gedib başqa bir ölkənin ərazisində işğal etdiyi bir torpaqda gedib Təhlükəsizlik Şurasının iclasını keçirməz. Və buna da dünya susur. Niyə susur? Niyə həmin o beynəlxalq təşkilatlar, beynəlxalq qurumlar Ermənistana bəyanat vermirlər ki, sən xeyr ola öz ölkənin Təhlükəsizlik Şurasının iclasını gedirsən Azərbaycanın ərazisində keçirdirsən? Biz buna kəskin şəkildə etirazımızı bildirməliyik və həmin o beynəlxalq qurumlardan da tələb etməliyik ki, bu məsələ ilə bağlı bəyanat verin. Niyə vermirsiniz? Azərbaycanda bir hadisə olan kimi hamınız qalxırsınız ayağa. Hərəsi bir yandan bəyanatlar verirlər. Buyurun, bu da insan haqlarının pozulmasıdır. 1 milyondan çox insanın haqqı tapdalanıb. Uzun illərdir ki, Azərbaycan torpaqlarını Ermənistan işğalda saxlayır. Separatçı qurum yaradır orada. Və özü də gedir orada iclasını keçirdir, həmin o separatçı quruma dəstək verir və eyni zamanda həmin o separatçı qurumun rəhbərinin, dırnaqarası rəhbərinin Rusiyada millət vəkilləri ilə görüşlərini təşkil edir, digər xarici ölkələrdə, Avropada. Niyə buna dünya susur? Niyə bu ədalətsizliyə susur? Bu hansı demokratiyadır? Bu hansı ədalət prinsipidir? İlk öncə Azərbaycanın 1 milyondan çox insanının haqqı tanınmalıdır. Bizim haqqımız tanınmayacaqsa, mən həmin o beynəlxalq qurumların ədalətinə inanmayacağam. Nəinki mən, biz hamımız inanmamalıyıq. Mən demirəm, Azərbaycanda insan haqları da pozula bilər, siyasi məhbus da ola bilər, digər problemlər də ola bilər. Bunlar məsələnin tamamı başqa tərəfidir. Amma Ermənistanla olan məsələmiz isə bu məsələyə aidiyyəti olmamalıdır. Bu beynəlxalq qurumlar bizim haqq işimizi bu işlərə qarışdırmamalıdırlar. Amma bundan sui-istifadə edirlər. Amma bunu qarışdırmağa çalışırlar. Bunun üçün də Azərbaycan hakimiyyəti bu bəhanələrin qarşısını almaq üçün mütləq şəkildə vacibdir ki, bu siyasi məhbus məsələsini kökündən həll eləməlidir. Ölkədə digər problemlər ki var, bunların həlli istiqamətində də addımlar atılmalıdır. Sonra görək bu beynəlxalq qurumlar nə istəyəcək. Mən əminəm ki, sonra da digər problemlər yaradacaqlar. Mən bundan əminəm. Çünki bunların məqsədi məsələnin həll olunması deyil. Bunların hər biri maraqlıdır ki, Azərbaycanda Qarabağ problemi həll olunmasın. Azərbaycanın başı özünə qarışsın, Qarabağ məsələsinə qarışsın. Amma biz bir millət olaraq bu məsələdə birləşməyi bacarmalıyıq, bir olmağı bacarmalıyıq. Düşmən yox, milli məsələlərdə mehriban olmağı bacarmalıyıq. Sağlıqla qalın, sağ olun dəyərli izləyicilər.